Azərbaycanda taksi duracaqlarında başqa nəqliyyat vasitələrinin dayanmasına və durmasına görə cərimə müəyyənləşir. Son xəbər az xəbər koma istinadən xəbər verir ki, bu, inzibati xətalar məcəlləsinə dəyişiklik layihəsində qeyd edilib. Dəyişikliklə 5.14 nişanı ilə işarələnmiş minik taksilərinin duracaq yerlərində digər nəqliyyat vasitələrinin dayanmasına və ya durmasına görə 40 manat məbləğində cərimə nəzərdə tutulur. Ötən gün şagirdlərin sinif otağında müəllimə qarşı qeyri-etik hərəkətləri ilə bağlı yayılmış görüntülərin hansı məktəbdə baş verdiyi məlum olub. Son xəbər az Qaynar Info'ya istinadən xəbər verir ki, hadisə Bakının 165 saylı orta məktəbində coğrafiya fənnindən dərs keçən 43 ilin müəllimi Nərgiz İsmayılovanın dərsində baş verib. Əldə etdiyimiz məlumata görə, videoda sözü gedən şagirdlər dünən gecə polislər tərəfindən saxlanılıb və izahatlar alınıb. Məktəbin direktoru Vüqar Məmmədov isə bugün Bakı Şəhər Təhsil İdarəsinə çağırılıb. Bakı Musiqi Akademiyasının dirijorluq kafedrasının professoru, Azərbaycanın xalq artisti Yalçın Adıgözəlovun anası Xalidə xanım dünyasını dəyişib. Son xəbər az qazet aza istinadən xəbər verir ki, bu barədə tanınmış həkim Adil Qeybulla bildirib. Xalq artisti Röya Ayxanın qardaşı İsmail Subaylığın daşını atıb. Biqaz Baku WSA istinadən xəbər verir ki, o, uzun müddətdir sevib seçdiyi Cansu adlı xanımla evlilik yolunda ilk addım ataraq nişanlanıb. Məclis dəbdəbəli məkanlardan birində baş tutub. Bu haqda Röya Ayxan özü məlumat verib. O, nişan mərasimindən görüntülər yayımlayıb. Röyanın tanınmış sənət dostları onu qardaşının bu şad günü münasibəti ilə təbrik edərək xoş arzularını yazıblar. Qeyd edək ki, xalq artisti müsahibələrindən birində Türkiyə şov biznesində fəaliyyət göstərən müğənni qardaşı İsmailın sevgilisi olduğunu, həmin qızın bağçada tərbiyəçi işlədiyini bildirmişdi.